Bir grup fəal Almanya'nın Avstriyadakı səfirliyinin qarşısında etiraz aksiyası keçirib. Onlar Ukraynaya Leopard tanklarının verilməsinə etiraz ediblər. Etirazçılar iddia ediblər ki, Ukraynaya edilən hərbi yardım müharibəni daha da gərginləşdirəcək. Leopard tanklarının tədarükü münaqişəni daha da böyüdəcək. Bu münaqişə yalnız iki ölkəni əhatə etmir. Bu münaqişə artıq qlobal münaqişəyə çevrilib. Bu isə çox təhlükəlidir. Etirazçılar Ukraynaya tank yoxdur, sevgini yayın, müharibəni yox. Neytral Ukrayna üçün müharibəni dayandırın kimi şüarlar səsləndirib. Xatırladaq ki, yanvarın 25-dən Almanya Ukraynaya 14 ədəd Leopard 2 A6 tankı göndərəcəyini bildirib. Almanyadan əlavə Amerika Birləşmiş Ştatları, Polşa və Hollandiyada Ukraynaya tankların tədarükü ilə bağlı açıqlama verib.